Allah Allah, bu Hüseyin kimdi belə şahlıq edir? Baxıb Allah sözüne aleme sultanlık edir. Allah Allah, bu Hüseyin kimdi belə şahlıq edir? Bakıp Allah sözüne aleme sultanlık edir. Aleme sultan Ebi Abdillah, aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Aleme sultan kim? Ebi Abdillah, aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Bu Hüseyin kimdi ki günde dolanıp batmayacak? Aşret əysində diqare ələmi yatmayacaq. Bu Hüseyin kimdi ki eşq əhlinə peyğəmbərdir? Bu Hüseyin kimdi ki eşq əhlinə peyğəmbərdir? Elə rəhbərdir ki sərnizə ona mənbərdir. Elə rəhbərdir ki sərnizə ona mənbərdir. Aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Bu Hüseyin kimdi ki lebhendi vurub katiline? Bu Hüseyin kimdi ki lebhendi vurub katiline? Neçə yol var yoxunu bəzlədi sahibine? Neçə yol var yoxunu bəzlədi sahibine? Bu Hüseyin kimdi şərafət tacına layık olub? Bu Hüseyin kimdi şərafət tacına layık olub? Eşki xəlq eyləyən Allah bunadır aşık olub. Eşki xəlq eyləyən Allah da buna aşık olub. Aleme sultan can sana kurban Ebi Abdillah, aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Bir de aleme sultan Ebi Abdillah, can sana kurban Ebi Abdillah. Bu Hüseyin kimdi ki alem dediler pek ya Hüseyin? Bu Hüseyin kimdi ki alem dediler pek ya Hüseyin? Xalq olup Hazreti Yavrem dediler pek ya Hüseyin. Xalq olup Hazreti Yavrem dediler pek ya Hüseyin. Düzdüler bir sefezer alemi kulli beşeri. Düzdüler bir sefezer alemi kulli beşeri. Tabi Hatemi minel Adem dedi lebbek Hüseyin. Tabi Hatemi minel Adem dedi lebbek Hüseyin. Aleme sultan Ebi Abdillah, sana kurban Ebi Abdillah. Aleme sultan Ebi Abdillah, can sana kurban